Salam, hörmətli tamaşaçılar, Hədəf proqramı efirdədir. Dünya İqtisadi Forumunun hesabatına görə Azərbaycan dəmir yolları dünyada səmərəliyinə görə 12-ci yerdə, keyfiyyətinə görə isə 34-cü yerdə qərarlaşıb. Təbii ki, Azərbaycanın bu piləyə yüksəlməsi son illər dəmir yolu infrastrukturunun yenilənməsi istiqamətində görülən işlərin məntiqi nəticəsidir. Və bugün Azərbaycan beynəlxalq nəqliyyat şəbəkəsinin mühüm bir hissəsinə çevrilib və biz bugün proqramımızda dəmir yollarının inkişafı istiqamətində görülən işlərdən danışacağıq. Qonağımız isə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanovdur. Cavid müəllim, dəvətimizi qəbul edib studiyamıza gəldiyiniz üçün sizə təşəkkür edirik. Noyabr ayının 19-unda Prezident İlham Əliyevin iştirakı ilə Sabunçu-Pirşağı xəttinin, Bakı dairəvi yolunun Sabunçu-Pirşağı xəttinin rəsmi açılışı oldu və bu açılış münasibəti ilə sizi, dəmir yolçuları və sənişinləri bir daha təbrik edirik. Ümumiyyətlə, Pirşağı stansiyasının açılışı oldu qeyd edirik, ancaq bu xətt boyunca bir sıra stansiyalar və dayanacaqlar var. İstərdim əvvəlcə burada görülmüş işlər barədə bir daha tamaşaçılara məlumat verək və ümumilikdə xətt boyunca yerləşən ərazilərdə yaşayan sakinlərin, şəhərin mərkəzinə gediş-gəlişinin təmin olunması ilə bağlı hansı işlər görülüb və onların yolda qət etdikləri məsafə nə dərəcədə azalıb, vaxtda nə dərəcədə qənaət edirlər və bu xətt boyunca gündəlik nə qədər sərnişinin gediş-gəlişi təmin olunacaq? Birinci, o Bakı dairəvi deyəndə biraz deyək ki, biz o məsafəni qısaltmış oluruq. Əslində, bu artıq Abşeron dairəvidir. Çünki Bakıdan çıxaraq Bakının Abşeron yarımadasını demək olar ki, əhatə edir. Yəni, bu bir hissəsini, yuxarı hissəsini tam əhatə edərək Sumqayıtdan fırlanıb və Xırdalan şəhərini, həm Sumqayıt, həm Xırdalan şəhərini Bakı şəhərinin birləşdirən bir dairəvi yoldur. Bu, əvvəllər, demək, iki istiqamətdə olub, Bakıdan şimala gedən yol üzərində bu Xırdalandan keçməklə, Biləcərdən Xırdalandan keçməklə Rusiya sərhəddinə doğru irəliləmiş bir yoldur. İkinci yol isə elektrik qatarlarından hərəkət edənlərinin Sumqayıta qədər gedib və arxaya qayıdırdı. Yəni, dairə tamamlanmırdı. Amma möhtərəm cənab prezidentin tapşırığından sonra ki, bu şəhərdə sıxlığın azalmasında, insanların hərəkətliyinin təmin edilməsində, bir növ komfortlu hərəkətin təminində, sonra təhlükəsizliyin təmin etməsi üçün bu işlərin demək, bir icrasına başlanıldı. İcrasına başlananda biz birinci qərarlaşdırdıq ki, necə edək ki, bu bir növ dairə alınsın və məruzədə olandan sonra cənab prezident buna razılıq verdi və bu Abşeron dairəvini birləşdirir və onun yenidən qurulmasına başlanıldı. Şimala yönlənilən yol, yəni Bakıdan demək, tərpənən elektrik qatarı bugünləri əgər Sumqayıta girmək üçün o əvvəllər Nasosni deyilən, indiki Zeynal Abdun Tağıyıb deyilən sahəyə girib arxa formada qayıtmalıydı. Artıq düz istiqamətdə gedir və dairəvi formada tamamlanaraq bu bir növ qayıdıb yenidən Bakıya daxil ola bilər. Ona görə bu hər iki tərəfdən intensiv iş başlanıldı. Birinci, Bakı Biləcəri Xırdalan, Güzdək, Sumqayıt yolu açıldı. Bura yeni qatarlar alındı. Stadler tipli qatarlar. Birisi ki, bu Avropada, bəlkə də dünyada ən yaxşı qatarlardır. Mən hesab edirəm, ən yaxşı qatarlar. Doğrudan da bu belədir ki, var. Və əvvəllər 1000 nəfərə yaxın bir başlananda 1000 nəfərə qədər adam daşınırsa, bu günləri dünənki demək, statistikaya baxdım mən, demək 13800 gündə adam gedir. Artıq qatarlar çatmır. Sıxlıq əmələ gəlir. İkinci tərəfdən bu biz dairəni tamamlamaq üçün demək, xəttin ikinci hissəsinə, yəni Nərmanov, Kişlə, demək, Koroğlu, keçmiş Əzbəyov, Bakıxanov, keçmiş Razin, Sabunçu, ondan sonra keçib Zabrat 1, Zabrat 2, ondan sonra keçir, demək, Məhəmmətli, bu yeni bir stansiyadır, bu da ortada və ortada yenə bir keçid və üst keçidi demişik, Muxtarov qəsəbəsi deyilən bir yer var, hansı ki, orada da bizim əsasən neftçilər yaşayış salıblar, yaşayırlar, orada da insanlar yaşayır. Məhəmmətli, ondan sonra isə, demək,
Pirşağı stansiyasına qədər davam etmişik. Bakıdan gedən tərəf 31 kilometrdir. Biz yeni, əlavə 17 kilometrdə tikəndən, yəni yeniləşdirəndən sonra bu gəlib Sumqayıt şəhərində bu birisi tərəfdən gələn yolla birləşəcək. Və tam dairə təşkil edəcək. Abşeron dairəsi tamamlanacaq. Bu yolun tamamlananda uzunluğu bir hissəsi olur 92 kilometr. İki tərəfli yol olduğuna görə bunun təqribən 184 və stansiyon yollarına, yəni stansiya yollarından bərabər haradasa 205 kilometrə qədər demək dairəvi bir yol olacaq. Burada hər şey yenidən qurulur. Yolun qatağı, yol özü yenidən qurulur. Elə yerlər var ki, 5 metrə qədər torpaq qatağı çıxarılır, yenidən tam təmizlənir. Yeni, demək, yolun üst qatı qoyulur, tam yenidir, heç bir köhnə materiallarda istifadə olunmur. Yolun, demək, kontakt şəbəkəsi tam yenidən qurulur. Elektrikli dartıcı qüvvələr, yəni bütün bu bizim elektrik stansiyaları hamısı yenidən qurulur. Rabitə və işarə etmə sistemi təhlükəsizliyindən əsas olan hansı yol cayırıcılarını ayırır, deyək ki, yol siqnallarını saxlayır və yenidən istifadəyə verir, bu avtomatik şəkildə gedir. Bunlar da hamısı yenidən qurulur. Pirşağı stansiyası deyənəndə Pirşağı dayanacağı, yox, onun daha doğrusu bu stansiyadır. Əvvəllər burada yük stansiyası olub, kiçik bir platformu var idi. Amma indi tam yeni bir mənzərə var, yeni bir görünüş var, yolun üstündən keçid var, həm iki tərəfə keçidlər var, üç dənə Yapon istehsalı olan liftlər var. Demək, stansiyada bütün hər şey quraşdırılıb, təkcə bir stansiya deyil, o yolun üstündə olan bir neçə stansiyanın açılışı oldu. Onun bir hissəsini bilirsiniz ki, bir neçə ay əvvəl cənab prezident Sabunçuya qədər açmışdı. Amma qalan o bir hissəsi ki, hansı ki var idi Sabunçudan Pirşağıya qədər olan hissəsi təqribən 17-18 olan kilometr. İndi bir yerdə bərabər demək ki, möhtərəm cənab prezidentin iştirakından oldu. Xoşuna gəldi yolun hər tərəfi, yolların kənarları tam hasarlanılıb, təmizlənilib. Bütün çirkab suların yığışdırılması üçün bütün o hər işlər görülüb. Bu yolda artıq təhlükəli bir kəsişmə yoxdur. Yəni, bütün kəsişmələr eyni səviyyədən müxtəlif səviyyələrə keçirilib. Maşınların, demək olar ki, hərəkət hamısının tunellər vasitəsilə dəmir yolunun altından keçirilib. Yolların kənarları, yenə dediyim kimi, mühafizə zolaqları çəpərlərlə örtülüb və biz yəqin ki, bu yaxınlarda da həmən bütün kameralar quraşdırılacaq və bu hərəkətin daha sürətli, daha təhlükəsiz etməyinə kömək edəcək. Siz yaxın gələcəkdə nəzərdə tutulan işlərdən də danışdınız. 17 kilometr daha deməli, ərazidə iş görüləcək. Yəni, Pirşağıdan sonra hansı stansiyaların açılışı nəzərdə tutulur? Pirşağıdan sonra demək bizim gəlir Novxanı stansiyası. Ondan sonra da bir də burada arada bir belə bir stansiya yoxdur, ola bilər ki, coğratda olsun və bir də Sumqayıt axır birləşdiriləcək. Amma orada Fatmayı stansiya var, orada Fatmayıda da ola bilsin ki, platforma qurulsun və qurmuşuq daha doğrusu. O insanların axınının sıxlığını nəzərə alaraq bəzilərində artıra bilərik. Orada yol üstü Kürdaxanıda da bir yer var, yer altı keçid etmişik. Amma mən biləm ki, insanlar cənab prezidentə müraciət ediblər və o da mənə tapşırıq verdi ki, orada da bir dayanacaq həll edək, çünki bu da insanların bir rahatlığını təmin edir. Ümumiyyətlə, o yolun üzərində Sumqayıtı götürsək bərabər təkcə Pirşağıya qədər 300 minə qədər insan yaşayır. O kətlərdə, məsələn, Pirşağıda deyək ki, 16 min adam yaşayır. Kürdaxanıda təqribən 16 min adam, 17 min belə adam yaşayır. Zabrat 1, Zabrat 2, Məhəmmətli də orada yeni demək evlər salınıb təqribən 60-a qədər, bilirsiniz ki, orada Savalan qaşqınlar şəhərciyi var, sonra sərhədçilərin evləri var. Orada böyük bir kənd var, Məhəmmətli kəndləri. Təqribən 300 min adam yaşayır.
və Sumqayıtı da əlavə etsək, bu hardasa artıq gəlir 800 minin ətrafında dayanır. Ümumiyyətlə yol üzərində isə bu Abşeron dairəvinin bütün belə götürsək 2.500-2.600.000 əhalini əhatə edir. Mən hesab edirəm ki, yaxın gələcəkdə bu yolla 30.000-in ətrafında ilkin olaraq adam olacaq. Gündəlik 30.000 nəfər. Bəli, biz daha çox gözləyirik. Düzünü bilmək istəyirsiniz. Bizə ekspertlərin söylədiyinə görə, ümumiyyətlə belə apardığımız sorğuya görə təqribən 50.000-in ətrafında olacaq. Daha da çox ola bilər. Amma hələlik ehtiyatla biz sizinlə söyləyək ki, bu bir 30.000 Sərnişin gündəlik olaraq məhz bu xəttdən daşınacaq. Xəttdən istifadə edəcək. Yeri gəlmişkən, Bakı-Sumqayıt qatarının fəaliyyətindən də istərdim bir qədər söz açaq. Bugün ən işlək qatar məhz Bakı-Sumqayıt qatarıdır. Müəyyən pik saatlarda sıxlıq da müşahidə olunur. Bu sıxlığın aradan qaldırılması istiqamətində hansı işlərin görülməsi nəzərdə tutulur? Bilirsiniz ki, biz bu qatarların hamısının, demək, İsveçrə istehsal olan qatarlar da alırıq. Bizim sadəcə bu qatarların çatışmamazlığına əlaqədar bu sıxlıqlar əmələ gəlir. Biz insanların bu sıxlığının, narahatçılığının biz də təəssüf hissi keçirik, istəyirik ki, ya, bu məsələ həll olsun. Ona görə bu qatarlardan asılıdır və artıq mən buradan da yenə bu sərnişinlərin hamısına bir növ təşəkkür edirəm ki, və bu narahatçılıq üçün də biraz üzr istəyirik ki, biraz narahatçılıq var, amma yaxın gələcəkdə mən hesab edirəm ki, bir ən azı 10 günə kimi artıq bir qatar ən azı artıra biləcəyik və gələcəkdə daha bir yeni qatarın artırmasına da olacaq və sonra da yeni bu illəriyə, demək, həftənin ikinci günü, gələn həftənin ikinci günü 10 yeni qatarın alınmasına cənab prezident tapşırıq verib, gələnlə istəyirik bunun İkisini artıq bu il biz onun ikisinin pulunu ödəyəcəyik. Bu qatarlar bilirsiniz ki, bahalı qatarlardır, çox yüksək keyfiyyətli qatarlardır. Bu qatarlar hava yastıqları üzərindədir. Obrisi qatarlar isə, deyək, Rusiyanın buraxdığı qatarlar isə hamısı dəmir və resorların üzərindədir. Ona görə burada artdan olan resin üzərində gedəndə bu təkərlərin həm o səsinin boğulması, həm o titrəyişin, narahatçılığın yuxarı verilməsinin qarşısını alır və qatar özündən asılı olaraq, vaqon özündən asılı olaraq adamların sayınla o yastıqlar o tənzimləyir, qarxır və enir. O qədər gözəl, ağıllı bir texnikadır, o qədər gözəl, ağıllı bir maşındır. Smart sistem adlanır. Bəli, özü gedəndə yolda söylüyür ki, proqramı qoyursan, özü yolda söylüyür ki, filan yerdə təhlükə var, filan var, filan var. Özü, demək, kontakt seti çəkir, kənarlardakı maniyələri çəkir. Onun hamısını bir maşinistə xəbər edir. Və əgər iraq-iraq deyək ki, maşinistə bir şey olmuş olsa, 7 saniyənin əsasında o təhlükə vaxtı, 7 saniyədə maşinist onun siqnalına cavab vermirsə, həmən belə bir növ tarmazlayır. Qatar avtomatik olaraq dayanır. Tarmazlayır ki, dayandırır ki, yəni yoxdur maşinin, idarə edən yoxdur. Niyəsə onun siqnallarına cavab vermir. Ən yüksək standartlara cavab verən bu qatarlar. Bəli, böyük standartlara. Və biz qeyd etdiniz ki, Bakı dairəvi dəmir yolu xətti, Abşeron dairəvi dəmir yolu xəttinə çevrilir. Eyni zamanda ölkə daxilindəki dəmir yolu infrastrukturunun da yeniləməsi istiqamətində işlər davam edir. İstərdim Ləki-Qəbələ dəmir yolu xəttinin infrastrukturunun yeniləməsi və tikintisi ilə bağlı, daha doğrusu görülən işlərdən danışaq. İşlər hansı mərhələdədir və bu yolun istifadəyə verilməsi Azərbaycanın turizm potensialına necə təsir edəcək? Möhtərəm cənab prezident, keçən dəfə danışığında söylədi ki, məlum, o, demək, bu, mənə tapışıqlar verən dedi ki, Qəbələdə rəsmi olaraq 150 minlən çox turist qalıb. Amma daha bir, deyək ki, insanların statistikada olmayan ikinci bir məlumat da var hansı ki, 150 min də evlərdə qalıblar. Bəli. Bu təqribən 300 min əhali. 300 min nəfər edir, bəli. Qəbələ rayonunun əhalisini görsək ki, bu
təqribən 80 minə yaxın əhalisi var, 60-60-a yaxın kəndi var, səhv etmirəmsə. 300 min əhali böyükdür və Qəbələdə də axırıncı illər çox böyük infrastruktur tikilib və bu turizmi də insanların getməsi üçün tək bir yolun, o avtomobil yolunun, düzdür, hava yolu da var, amma istifadəsi azdır. Yəni, bu insanlar ora getmək üçün, dincəlmək üçün daha rahat bir nəqliyyat növünü seçmək istəyirlər. Və ona görə də Cənab Prezident çox düzgün olaraq qərar qəbul etdi ki, Qəbələyə demək dəmir yolunun çəkilməsi lazımdır. Siz də bizə bu Ləkidən ayrılan bir yoldur. Həm giriş, həm çıxış yollarından bərabər yolun öz oxu üzrə yol təqribən Qəbələ demək havalimanının yanına qədər olacaqdır və 43 kilometr uzunluğu var. Amma o birisi giriş çıxışı hesablasaq təqribən ümumiyyətlə yolun ikincisi 46 kilometr. Yəni yol tikiləcək 46 kilometr. Orada demək işlər sürətlə gedir. Bu günlərdə biz onunla məşğuluq. Amma qalan işlər də var, yəni yol, əsas yolun, yol qatağın qoyulmasıdır. Orada da 11 kilometr rez qoyulub artıq, yol yatağı qoyulub, bir hissəsi qoyulub. Deyək ki, bu 46-nın 11 kilometri artıq qoyulub. Qalan hissələr də artıq tikilib, hazırlanıb. Bizim bazamız var Göranboy ərazisində, orada artıq hazırlanır yerindədir. O kontak şəbəkənin tikilməsidir, demək, rabitə və işarə etmənin tikilməsidir. Bu işlər, biz hesab edirik, gələn ilin, demək, axırına, nəsəsə, avqusta edəcəyik. Amma məni qəbul edəndə Cənab Prezident konkret olaraq tapışırıq verdi ki, biz çalışaq ki, o il işi, yəni gələn il, turizm mövsümünə çatdırmaq lazımdır. Turizm mövsümünə çatdırmaq lazımdır. Bəli, və konkret olaraq Ləki-Qəbələ dəmir yolu hansı ərazilərdən keçəcək? O, Ağdaş rayonunun Ləkidən başlayır, Ağdaş rayonunun ətrafından keçir, Ağdaş şəhərinin ətrafından keçir. Sonra da yuxarı qalxır demək o dağlarla. Və birbaşa Qəbələyə. Qəbələyə qədər gedir. Orada indi o keçmiş ELS var idi, bir dənə yazıda. Bəli, radiolokasiya stansiyası, bəli. O stansiyanın bölünə, oradan keçir, havalimanının bölünə dəyəcək. Birbaşa yanına dayanacaq. Aydındır. Cavid müəllim, Bakı-Tiblisi qarşısı nəqliyyat dəhlizinlə də istərdim bir qədər söz açaq. Bu təkcə Azərbaycanın regionu yox, bütövlükdə Avropanı Asiya birləşdirən nəqliyyat dəhlizinin bir parçasıdır. Yükdaşımalar hansı səviyyədədir, potensialı tam reallaşdıra bilirikmi və yaxın perspektivdə hansı məsələlər nəzərdə tutulur? Bakı-Tiblisi qars bir növ Azərbaycan prezidentinin zəkasının və uzaq görənliyinin o, deyək ki, məhsuludur, təzahürüdür. O yollar tikiləndə, bilirsiniz ki, Bakı-Tiblisi Kars tikiləndə, ona bilirsiniz ki, bütün demək olar ki, Azərbaycandan və Türkiyədən başqa bütün dövlətlər demək olar ki, əksidir. Bir də Qazaxıstan bunun tərəfində idi, heç kim kredit vermək istəmirdi. Heç kim onun tikilməsini istəmirdi. Bədxalq qonşularımız hansı ki, bu məsələni istəmirdilər. Çünki bu birisi tikintilərlə bərabər bir də dəmir yolunun tikintisi. Bu bir növ bunları bir az da daha küncə sıxışdırmış olmuş kimi qalırdı. Buna görə Möhtərəm Cənab Prezident qərar qəbul elədi. Bunun maliyyəsi Azərbaycan tərəfindən verilib. Tikintisini də Azərbaycan şirkətləri yerinə yetirib, artıq yüklər onun üzərindən daşınır. Bugün 300 min tondan çox artıq orada yük daşınılıb. Sərnişin qatarlarının hərəkəti üçün artıq sərhəddə o standartların dəyişilməsi, təkərlərin dəyişilməsi üçün demək, o lazım olan qurğular hamısı qurulub. Sadəcə ağır bir demək, reliefdir. 2200 metrə hündürlükdə, Avropada ən hündür reliefdə tikilən bir yoldur, yeni yoldur. Onun yenə söylədiyim kimi qonşu da olsa, hər nəsə ayrı bir dövlətin ərazisində olan bir tikintidir. Yeri gəlmişkən, Gürcüstan ərazisindəki işlərin 80-85%-i yekunlaşdırır və qalan hissə ilə bağlı işlər nə yerdir? Yerdə qalan işlər, bu saat artıq orada işlər gedir, çatışmamazlıqlar
3 hissədən ibarət olan bu yolun, 4 hissədən olur, daha doğrusu ibarət olan bu yolun birinci hissəsini artıq hazırlayırlar ki, yəqin birinci gün artıq yeni komissiya gedəcək, o birinci hissəsini, 30 kilometrini təhvil versinlər. Bu çatışmayan hissələr deyəndə bu yolun rabitə, işarə etməyə, elektrik işlərinə, yol yatağına dəxil olan bir şey yoxdur. Orada sadəcə, məsələn, deyək ki, var çatışma, nələr var? Deyək ki, stansiyada hansısa bir oturmaq üçün bir yer çatırmır, hansısa bir boya vurulmuyor, hansısa bir, yəni belə işlərdir o. Deyək amma ki, yük daşımalara birbaşa mani törədən heç bir olacaq, bir problem yoxdur. Problem yoxdur. Artıq 300 min ton yük daşınıb və bu da daşınır. Mən bugün hər işdə olanda artıq xəbər verdilər ki, biz Rusiyadan, demək, o MKT deyilən bir yer vardır. Oradan metal daşınması gedir. Aylıq 30 min sifariş ediblər. Və eyni, ondan da böyük, daha bir metal istisalçısı yeni bir sifarişlə artıq çıxış edir ki, onlar da bu günləri sınav üçün 2 min verdilər ki, biz gələn aya oturaq daha bir 30 min. Yəni, bu artıq tək elə iki zavoddan 60 min ayda yük gedəcək. 12 aya vuranda bu 60 mindən nə qədər eləyir? Təqribən 720 min ton yük eləyir. Yəni, artıq heç, demək, axtarmadan özü artıq yükün özü gəlir. Və bu yaxınlarda biz Başnazir Muavini Şahin Mustafayevinin Çində olanda Çinlilərin etdiyi o elan etdilər ki, gələn Kars yolu tərəfə və Qazaxlar da bunu təsdiq edilər. Təqribən 30 mindən çox konteyner yükü olacaq. Yəni, bu artıq bu bir növ özü işləməyə başlayıb. Bu, İlham Əliyev duhasının Azərbaycana bağışladığı ən böyük demək, uğurlardan biridir. Dənizlərə birbaşa çıxışı olmayan ölkənin bir növ dənizlərə açılmış dəhlizləridir. Bir növ yox. Elə birbaşa. Birbaşa. Bəli. Şərq-qərb dəhlizidir. Əvvəllər bizim bətaq... Eyni zamanda şimal-qərb daşımalarını da həyata keçirməsi. Eyni zamanda biz həm də artıq demək, Transsibir xəttinin demək, qoşulmuşuq. Biz bu yaxınlarda onun üzvü olduq. Əvvəllər bədxalq qonşularımız bunu bir ayrı formada istəyirdilər ki, ictimaiyyətə, Rusiya ictimaiyyətinə ki, bu Rusiyanın bir növ ətrafından keçir. Artıq bu belə alınır ki, bu yol elə bir növ Rusiyanın Türkiyə və bu qərbi Avropaya açılmış bir yoludur. Və ümumilikdə Cavid müəllim, şimal, cənub, şərq, qərb nəqliyyat dəhlizində Azərbaycanın rolundan danışsaq, məlumdur ki, şimal, cənub, nəqliyyat dəhlizində Azərbaycan öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirib, burada da daşımalar həyata keçirilib, tarixi İpək yolunun bərpası istiqamətində Azərbaycan üzərinə düşən vəzifələrini yerinə yetirib, beynəlxalq yük daşımalarda Azərbaycanın rolunu biz necə qiymətləndirə bilərik? Bilirsiniz ki, çoxlu yollar tikilib, axırıncı illərdə 15 min kilometrdən çox yol tikilib. Təqribən 380-ə, 400-ə yaxın körpülər tikilib, 7-dən çox hava limanı tikilib. Bu infrastruktur hamısı Azərbaycanın gələcəkdə və bu gün sonra dəniz limanı tikilib bir xaba çevrilməsi, xab mərkəzinə, yəni bu birləşməyə, mərkəzə çevrilməsinə əsas verir. Bunlardan da biri və ən önəmlilərindən bir növ deyək ki, onurğa sütunlarından biri də dəmir yolu nəqliyyatı. Ümumiyyətlə, dünyada bir növ belə bir tendensiya gedir ki, əsasən yüklərin, adamların maşından da qatara keçirməsi. Çünki ekoloji təmizdir. Təhlükəsizdir. Təhlükəsizdir. Daha çox yük götürür. Və burada çatışmayan bir şey sadəcə onun belə sürətinin artırmasıdır. Azərbaycan ərazisində də biz Sovetlər Birliyindən aldığımız miras o qədər də bir gözəl miras deyildi. Bəli, var idi. O var olanı da müəyyən müddətdə yaxşı istifadə etməmişdilər. Bu, deyək ki, daha körramışdı. Ona görə cənab prezident qərar qəbul edib və bizə də tapışıqlar verib, sərəncamlar verib, həm maliyyə ayırıb, həm dəstəklər verib ki, bu məsələlər qutarsın. Koridorlar, şimal-cənub koridoru, Şərq-qərb koridoru, cənub-qərb koridoru, artıq həm də şimal-qərb koridoru.
Bu koridorlar hamısı bizim üzərimizdə cəmləşir və buna bizim imkanımız var. Yəni, Naxotkadan çıxan yük, Yaponiyadan yönlənən yük Azərbaycan üzərindən Türkiyə çatdırıla biləcək. Koreyadan çıxan yük, Naxotkadan və yaxud deyək ki, Manqolustan üzərindən, Çin üzərindən keçərək Türkiyə və yaxud Qərbi Avropaya çatdırıla biləcək. Yəni ki, bu koridorlar vasitəsilə şimaldan, Rusiyadan, Avropadan gələn hər bir yük koridor vasitəsindən İran və gələcəkdə inşallah Hindistana, həmən o körfəzə ötürülə biləcək. Körfəzdəki yüklərin, Hindistanın və o körfəzdə olan bütün dövlətlərin yüklərinin Azərbaycan üzərindən həm qərbə, həm şimala ötürülməsini təmin edəcək. Çinin böyük potensialının həm altın qol, həm dostluqdan gələn yüklərin Qazaxıstan üzərindən, Azərbaycan üzərindən qərbə ötürülməsini təmin edəcək. Batumi, Poti, Kars vasitəsilə. Həm də Çindən, Qaşqardan gələcək yüklərin, Özbəkistan yüklərinin, Tacikistan yüklərinin, Türkmənistan limanı vasitəsilə, Ələt limanı və yaxud Tövsandakı bizim limanlar vasitəsilə Azərbaycan üzərindən həm qərbə, həm şimala ötürülməsini təmin edəcək. Bu, görürsünüz, hamısı bir böyük bir infrastrukturdur. İndi hər bir era var deyək ki, indi Bakı şəhəri ümumiyyətlə neftə görə qurulmub ki, Bakı şəhəri bu İpək yolunun üzərində qurulub. Və mən hesab edirəm ki, bu yollar hansı ki, cənab prezident bu neft, post-neft erasından ki, hansı biz onu məsələn, əvvəllər hesablanmışdı ki, 25-ci ildə kimi keçilsin, artıq bu başlanılıb və davam edir. Bu 14-15-ci ildən başlanılıb. Və bu dəhlizlər Azərbaycana çox böyük dividendlər gətirə bilər və gətirəcək, biz buna inanırıq. Çünki bir növ o düşmə getdi, hansısa bir nöqtədə dayandı, artıq yenidən yüksəliş baş verir. Yüksəliş nöqtəsində bir növ start verilib. Artıq yüklərin artımı başlayıb. Artıq bu illəri biz keçən əl ki, yük daşımızdan təqribən 1 milyon 200 min artıq yük daşımışıq. Bunun da ən böyük sevindirici hallardan biri odur ki, daşınan yüklərin təqribən, əgər əvvəllər 5% isə, artıq 29% demək, tranzit yüklərdir. Yəni, Azərbaycan artıq bir növ tranzit xabına çevrilməkdədir. Bəli, və qeyri-neft sektorunda ümumdaxili məhsulun payının artımında məhz dəmir yolu daşımalarının rolu ilbəil artır. Cavid müəllim, sizə təşəkkür edirik maraqlı söhbət üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladaq ki, bugün biz Azərbaycanın dəmir yolu infrastrukturunun yenilənməsi, yaxın gələcəkdə və uzaq perspektivdə nəzərdə tutulan layihələrdən və planlardan danışdıq. Qonağımız isə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov idi. Salamat qalın.